Salam dostlar, günləriniz xoş keçsin. Dostlar, bu milad və yeni il ərəfəsində uşaqlıqda oxuduğum uşaq Bibliyasından bir hekayə yadıma düşdü. Hekayənin aurası bədbindir və miladın o fərəhli, işıqlı atmosferi ilə uyğunlaşmır. Amma özündə bilgəlik ehtiva eləyir və son nəticədə bir qəhrəmanın məhv olsa da belə qalibiyyəti ilə nəticələndiyini göstərir. Ona görə sizlə bölüşmək istəyirəm. Bəlkə də aranızda bu hekayəti bilən kimsə var. Çünki barəsində filmlər çəkilib, yetərincə film çəkilib və Rubensin, mən bildiyim qədərlə Rubensin, yəni klassik rəssam Rubensin bu mövzuda çəkdiyi bir rəsm əsəri də var, Samson və Delila. Rəsm əsərinin adından da göründüyü kimi söhbətin nədən getdiyi, kimdən getdiyi, nədən getdiyi aydındır. Bu Bibliyadakı Şimşon, pəhləvan Şimşonun hekayətidir. Orada belə deyilmişdi Şimşon, amma həm də Samson deyilir ona. Deməli, hekayət nədən ibarətdir? Gəlin xatırlayaq. Pəhləvan Şimşon İsraillərin hökmdarı olur. Çox qüvvətli olur və onun qüvvəsi saçlarında olur və İsraillərə hökmdarlıq edərkən onların düşmənləri olan Filistinlilərlə sürəkli qalibiyyətlə savaşır. Fəqət Filistinlilər onu məhv eləmək istəyirlər və bunun yollarını axtarırlar. Samson tək, Filistinlilər isə çox olurlar, amma bununla belə ona heç cür qalib gələ bilmirlər, çünki zəif yerini bilmirlər. Samsonun gücü isə saçlarında olur və bu gücü ona əlbəttə ki, Tanrısı verir və Tanrının çox sevdiyi bir bəndə olur. Buna görə də Tanrı onu bu qüvvə ilə, bu güclə təchiz eləyir, mükafatlandırır. Fəqət zənn edirəm ki, Tanrı istəməzdi ki, o bu sirrini kiminləsə bölüşsün. Amma Filistinlilər də Şimşonu məhv eləməyi öz qarşılarına məqsəd qoyurlar. Amma bilmirlər ki, onu necə məhv eləsinlər, onun zəif yerini necə tapsınlar. Və Şimşonun çox sevdiyi bir qadın olur, Delila adında. Yəqin ki, Şimşon onu hədsiz çox, dünyalar qədər çox sevir. Amma Filistinlilər Delilanı Şimşona qarşı istifadə eləmək üçün bir alət kimi seçirlər və Delila da buna razı olur. Deliladan belə deyək də xahiş eləyirlər və yaxud Delila-la əlbirlik eləyirlər. Yəni Şimşonun çox sevdiyi bu qadınla əlbirlik eləyirlər onun düşmənləri və Delilanı göndərirlər ki, Şimşonun üstünə, qoy o öyrənsin ki, qüvvəsi nədədir. Şimşon əvvəlcə bu barədə danışmaq istəmir, amma axır əvvəl yəqin ki, Delilanı çox sevdiyindən
qüvvəsinin nədə olduğunu Delilaya deyir. Deyir ki, mənim qüvvəm saçlarımdadır. Saçlarım qırxılsa, gücüm də itəcək. Və Delila, satqın Delila bunu Filistinlilərə xəbər verir. Və Rubensin rəsm əsərindən də göründüyü kimi hekayətin içindəki dalğalardan birində bir gün pəhləvan Şimşon sevgilisi Delilanın dizlərində uyuyanda ona inanıb, güvənib, onu çox sevib dizlərində uyuyanda Filistinlilər gəlib Şimşonun saçlarını qırxırlar və pəhləvan Şimşon gücdən düşür və onlar Şimşonu tuturlar, gözlərini çıxardırlar, ona zülm verirlər və nəysə ki onu qandallayırlar, saxlayırlar. Tanrı da Şimşonu tərk eləyir. Amma bir müddət sonra, bir müəyyən müddət keçəndən sonra Filistinlilər bunu toy bayram eləyirlər əlbəttə. Çünki düşmənlərini artıq məğlub etdiklərini sanırlar. Və bir gün əylənəndə deyirlər ki, Şimşonu çağırın, yəni pəhləvan Samsonu çağırın, qoyun bizi biraz əyləndirsin. Və yaxud ona baxaq, kef eləyək, onun zəifliyinə baxaq, kef eləyək. Və Şimşonu gətirib darvazalar, o sütunlara bağlayırlar. Fəqət bu zaman ərzində Şimşonun saçı yenidən gəlməyə başlayır və bu Filistinlilərin nəzərindən qaçır. Hər halda küt olduqları üçün nəzərlərindən qaçır, həm paradoksal olaraq hiləgər olduqları üçün nəzərlərindən qaçır. Və Şimşonun saçları gəldiyi üçün əslində gücü də özünə qaydırmış. Və onlar Şimşonu sütunlara zəncirləyirlər və baxıb ona əylənirlər. Onun zəifliyindən ləzzət alırlar. Onu məğlub etdiklərindən ləzzət alırlar hiləgər yollarla və onun sevdiyi qadının satqınlığı nəticəsində və əyləndikləri vaxt Şimşon bilir ki, onun gücü qayıdıb, saçları artıq çıxıb və tanrısına deyir ki, ya Rəbb, mənə gücümü yenidən ver, qoy qisasımı alım və gücü qayıtdığından sütunları dağıdır, evi dağıdır, həm özü həlak olur, həm də düşmənləri, Filistinlilər həlak olurlar. Hamısı bir yerdə həlak olurlar. Demək ki, sonda özü həlak olsa da qəhrəman qalibiyyətini qazanır. Hekayə bundan ibarətdir, dostlar. Samson və Delila hekayəsi. İstəyənlər həm filmlərinə də baxa bilərlər və Rubensin rəsm, o gözəl rəsm əsərinə də, möhtəşəm rəsm əsərinə də baxa bilərlər. Deməli, belə deyim də, bir sual yaranır. Görəsən, bax, bir qəhrəmanın həqiqətən çox istəyən xanım ola bilərmi ki, onu heç zaman satmasın? Ola bilərmi sizcə? O hekayətin var olduğu, mövcud olduğu dünyadan danışsaq. Onu heç vaxt satmayan, alçalığın ayağına verməyən xanım ola bilərmi?
onu çox sevən xanım ola bilərmi? Ola bilərmi? Ola bilərdimi ki, Şimşonu, Pəhləvan Samsonu o qədər sevən bir xanım olsun ki, onu dedi heç vaxt satmasın, alçalığını ayağına verməsin. Ola bilərmi sizcə? Bəlkə də ola bilər. Yeri gəlmişkən dostlar, dədəmiz Schopenhauer həqiqi mütəfəkkirləri və sənətkarları Samsona bənzədərdi. Pəhləvan Samsona bənzədərdi. Çox ləzzətli bir mətnində. Belə dostlar, bu Pəhləvan Şimşonun hekayəti idi. Bədbin bitdi, amma qalibiyyət xassəsini təsdiqləyərək bitir bu hekayət. Son nəticədə Samson düşmənləri üzərində müzəffər olur. Satqınlıq üzərində də müzəffər olur. Vəfasızlıq üzərində də müzəffər olur. Hər adam mücadiləsini sona qədər aparır. Belə, özünüzdən müğayət olun dostlar. Arzu edək ki, gələcək hekayətlər boyunca digər Delilalar, qəhrəmanların çox sevdiyi xanımlar onları heç vaxt satmasınlar, həmişə qorusunlar və onların qədrini bilsinlər. Delila kimi davranmasınlar. Hələlik özünüzdən müğayət olun.